Salam, sizinlə Ləman Ələşrəf qızıdır. Qələmin müqəddəs vəzifəsi xalqın xoşbəxtliyi yolunda xidmət etməkdir. Bu ola gərək hər bir qələm sahibinin amalı. Bunu böyük Mirzə Cəlil deyirdi. Amma Mirzə Cəlilə qədər də böyük Həsən bəy Zərdabi bəzi şeylər demişdi axı. Demişdi ki, hər kəsi çağırıram, gəlmir. Göstərirəm, görmür. Deyirəm, anlamır. Və beləcə hamının anladığı əkinçini yaratdı. Bugün 144 yaşı tamam olan əkinçidən və milli mətbuatımızın bugündən danışacağıq. Qonağım isə Bakı Dövlət Universitetinin professoru, hamımızın müəllimi Cahangir Məmmətlidir. Cahangir müəllim, xoş gördük sizi. Təşəkkür edirəm, çox sağ olun. Əvvəlcə bayramınızı təbrik eləyirəm. Bizdən belə, təşəkkür edirəm. Necə hiss edirsiniz özünüzü bu milli mətbuatın 144 yaşında? Milli mətbuatın 144 yaşını bəzən ancaq elə mətbuat işçilərinin bayramı hesab edirlər. Amma əgər mətbuat və bütövlükdə bu texnologiya kütləvi informasiya vasitələri adlanırsa, deməli, bu bütöv kütlə üçündür, bu bütöv millət üçündür. Çünki bir dəfə ümumilli liderimiz Heydər Əliyev jurnalistlərin dostu mükafatını təqdim olunanda ona, o vaxtı belə bir çıxışında belə bir söz dedi ki, dedi, mətbuat, jurnalistika ona görə güclü bir vasitədir ki, demokratik dəyərləri dünəndə, bugündə mətbuat vasitəsilə biz təbliğ edirik, onunla biz bu səviyyəyə yüksəlirik. Həqiqətən də bugünkü bayram millətin bayramıdır. Milləti demokratiyaya gətirib çıxartmış bayramdır. Milləti özünə tanıdan, onun marifçilik missiyası ilə onu savadlandıran və yüksək səviyyəyə qaldıran bir vasitədir. Milli mətbuat və jurnalistika. Ona görə də mən sizi və millətimizi təbrik edirəm. Çünki bu, milli bir bayramdır. Bu, mətbuat və jurnalistika bayramı. Bunu belə deyək həmişə. Bəli, Allah Həsən bəy Zərdabinin də ruhunu şad eləsin, adını çəkdiyi Mirzə Cəlilin də ruhunu şad eləsin. Və mən istəyirəm ki, söhbətimizin əvvəlində bir Şir Məmməd müəllimi də xatırlayaq. Çünki Şir Məmməd müəllim, yəni mətbuatın 144 yaşını görməyən, amma eyni zamanda tarixdə bəlkə də elə Zərdabi qədər, Həsən bəy Zərdabi qədər, Mirzə Cəlil qədər, belə deyək də, yaddaşlarda qalacaq, tarixdə qalacaq bir şəxsiyyətdir. Necə düşünürsünüz, haqlıyam mı bu məsələdən? Həqiqətən o qədər haqlısınız. Deməli, mən adam, o günü mən universitetdə çıxışda da dedim, müəllim etkisi çox ağırdır. Amma nə təsəlli nədir? Təsəlli odur ki, Şir Məmməd müəllim itmədi. Yəni, bu itib gedən dünyasını dəyişdi, amma həqiqətən dünyasını dəyişdi. Və bizə elə bir irs qoyub getdi ki, o irsi siz deyən kimi mən sizlə 100% şərikəm, Zərdabi qədər, Üzeyir Hacıbəyli qədər, Mirzə Cəlil qədər, Topçu Başov qədər, Məmməd Əmin Rəsulzadə qədər Şir Məmməd müəllim. Onlar o dövrün problemlərini qoydular, həll elədilər. Bütöv bir ziyalı zümrəsi. Bu dövrdə onu Şir Məmməd müəllim yaratdı, qoydu, həll elədi və xeyli dərəcədə jurnalistikamızın bugünkü inkişaf səviyyəsi xeyli dərəcədə Şir Məmməd müəllimin fəaliyyəti ilə bağlıdır. Mən sizə təşəkkür edirəm. Ümumiyyətlə, bu kanal öz müəllimlərinə çox böyük hörmətlə yanaşır. Şir Məmməd müəllim isə bizim təsəllimizdir. Mən bugünlərdə bir yazı yazmışdım Ədəbiyyat qəzetində. Təsəvvür edin, Şir Məmməd müəllim hansı diyarlarda, hansı yerlərdə məlumdur və yaxşı mənada məşhurdur ki, Ankarada Anadolu qəzeti heç məni özüm bilmədən o məqaləni götürüb 4 gün bundan qabaq öz səhifəsində dərc edib, ondan sonra mənə xəbər göndərdilər ki, Şir Məmməd müəllim, sizin müəlliminiz haqqında biz yazını dərc edirik. Yəni, Şir Məmməd müəllim Türkiyədə də, Qafqazın hər yerində, Orta Asiyada və mən hər yerdə Şir Məmməd müəllimi tanıyırlar və mən deyim sizə ki, Şir Məmməd müəllimi Moskvada gözəl tanıyırlar. Məsələn, Şir Məmməd müəllim Moskvada jurnalistika fakültəsinin dekanı Zasurski ilə bir yerdə aspiranturada oxuyub. İnanırsınız, hər məni görəndə deyirdi, Şir Məmməd müəllimə salam deyir, o mənim idealımdır. Bugün həmin adam da, o da çox böyük şəxsiyyətdir, jurnalistika fakültəsinin prezidenti vəzifəsini veriblər ona. Şir Məmməd müəllim də bu cür bir şəxsiyyətdir. Mənə indi bir yerdən hələ demirəm, zəng elədilər ki, Şir Məmməd müəllimlə bağlı, onun adı ilə bağlı mükafat
təhsil eləmişdim. Saytlardan biridir. Çox təşəkkür edirəm. Azərbaycan jurnalistikası Şirməmməd müəllimi çox böyük, necə deyim, məhəbbətlə xatırlayır və indi mənə məlum olur ki, o getmədi, o bizlə yaşayır. Mən heç vaxt Şirməmməd müəllim haqqında keçmiş zaman halında danışmıyor. O Parlament Jurnalistlər Birliyinin təsisatıdır. Səhv eləmirəmsə gələnlə inşallah olacaq və mən də sevindim açığı o xəbərə. Və həmişə də nəzərimdə var ki, Şirməmməd müəllimlə danışanda Cahangir müəllim mütləq kövrəlir. İndi də hiss elədim ki, qəhərləndi səsinizi. Güclə saxladım. Allah rəhmət eləsin, nur içində yatsın. Bəs Şirməmməd müəllimin belə deyək, davamçıları varmı bugünkü jurnalistikada? Yəni bugünkü jurnalistikadan danışanda açığı siz də yəqin ki, sosial şəbəkələrdəsiniz və bilirsiniz ki, çox ciddi mətbuatın alternativi yaranıbdır və bu da bizim bu sosial şəbəkələrdir. Bəzən görürsüz ki, mətbuatı da üstələyirlər. Bir də görürsüz ki, mətbuatı hətta yönləndirirlər sosial şəbəkələr. Və bu sosial şəbəkələrdə də bugünkü mətbuatın səviyyəsi təqdir olunmur, qane eləmir bugünkü adamları, bəlkə də bugünkü nəsli. Mən istəyirəm ki, bir müəllim kimi bu məsələlərə bir münasibət bildirəsiniz, bir jurnalist kimi bu məsələlərə münasibət bildirəsiniz. Bugünkü Azərbaycan jurnalistikasının səviyyəsi sizi qane eləyirmi? Bu çox ciddi bir məsələdir. Hətta sosial şəbəkələr, bu yeni jurnalistika adlandırılmış bu anlayış, belə bir məsələni yada salır. Nə qədər dünya var, nə qədər dünya olacaq, o qədər atalar və oğullar problemi var. Bugün elə bil ki, yeni jurnalistika deyəndə daha çox oğullar yada düşür. Bu, yeni nəsil gəlir jurnalistikaya. Yeni nəsil əlbəttə əgər nəzəriyyədən gəlirsə, əgər praktikadan gəlirsə, əgər məsuliyyət hiss edirsə, o harda olur olsun, jurnalistikanın prinsiplərinə heç vaxt əməl etməmiş olmayacaq. Ona görə də əgər prinsiplərə əməl edirsə, o peşəkardır, jurnalistdir, onu qəbul eləyəcəklər. Etməyəcəklərsə, o deyir ki, yalancının evi yandı, heç kim inanmadı. Niyə? Çünki iki dəfə cəmaatı yoxluyur, üçüncü də yalan danışır. Deyirlər ki, bu televiziyada, radioda, qəzetdə, informasiya vasitələrinin hamısı belədir, saytlar da belədir. O dediyiniz, əlbəttə, Azərbaycan jurnalistikasında bu dəqiqə yeni texnologiyanın imkan verdiyi hər şeylə bağlı yeni jurnalistika meydana gəldi. Bu yeni jurnalistika təkcə texnologiya deyil, həm də biz müstəqilləşəndən sonra qərb jurnalistikasına meyl elədik. Hətta bəzən bizim prinsiplər indi qərb prinsiplərindən yuxarıda dayanır. Mən sizi inandırıram ki, bütün dünyada istisnasız olaraq hər yerdə jurnalistika bərk ideolojiləşib. Çünki dünya ki dəyişir, güc dövlətləri ki bir-birinə muskulunu deyir, göstərir, damarını göstərir və ona görə də dünyada jurnalistikanın iş prinsipləri də dəyişir. İndi biz dəqiq, qərəzsiz, vicdanlı, balanslı və s. prinsiplərdən işləyirik, biz bunu təbliğ edirik. Amma baxın, məsələn, CNN nədir? Bir dənə Qəddafini vurmaq üçün nə bilim, Sarkazinin əli ilə Qəddafini vurmaq üçün 10 min adamı dedi, bir yerdə öldürüb dəfn ediblər. Sonra BBC bu yalana görə üzr istədi. Amma Ruslarda bir misal var, deyir, «Pastupayut pasivinski, izvinyayutsa pabarski». Belə olmaz, yəni bu prinsiplərə biz bugün daha çox əməl edirik. Nəinki vaxtı ilə öyrəndiyimiz, dərs götürdüyümüz belə deyək. Sovet jurnalistikası. Hətta BBC-dən. Sovet jurnalistikası. Mən Sovet jurnalistikasını bağlayacaqdım. Siz həm də eyni zamanda o Sovet jurnalistikasının belə deyək də ən təntənəli dövrlərində. Elədir. Həm çalışmışsınız, həm yenə də Bakı dövlətdə müəllim idiniz. Bax, o dövrlə bu dövrü fərqləndirən, o fərqləri bir müqayisə eləyəndə, onda Azərbaycan jurnalistikası haradaydı, bugün haradadır? Sovet jurnalistikasını çox ciddi şəkildə ideoloji versiyasına görə, bu fakta görə çox tənqid edirlər. Həqiqətən də SSR-də senzuranı, çar senzurasını qlavlit deyilən bir idarə, güya dövlət sirlərini mətbuatdan qoruyan bir idarə əvəz eləmişdi. Amma o qədər kəskin idi ki, doğrudan da belə dəmir bir senzura vardı və ən adi şeylərə görə də, ən adi həqiqətə görə də məsələn, qəzeti bağlaya bilərdilər, jurnalisti cəzalandıra bilərdilər və s. Bütün bunlar vardır. İdeoloji bir jurnalistikadır. Bu jurnalistikada, bu qəzet, bu dövrün qəzetləri, televiziyalar hamısı partiya və dövlətə məxsusudur. Elə ki, biz müstəqillik dövrünə gəldik, indi bizim özəl sektorumuz yarandı. Bu çox ciddi söhbətdir. Özəl sektor yarandısa, bu
Buna öz də Azərbaycanda Heydər Əliyevin gəlişi ilə buna çox ciddi diqqət yetirildi və mətbuat haqqında mətbuatın ümumiyyətlə kütləvi informasiya vasitələrinin qanunvericilik aktları formalaşdı. Bunlar formalaşandan sonra özəl sektor meydana gəldi və rəqabət başladı. İndi reklam bazarına girmək üçün ciddi bir rəqabət var. Düzdür, bizdə reklam o qədər də güclü deyil. Yəni, reklam bazarı zəifdir. Amma nə deyək ki, bu inkişaf eləyəcək. Əgər biz bugün artıq Azərbaycanda avtomobil buraxılıqsa, biz bugün milli istehsalı getdikcə gücləndiririksə və bizdə elə brendlər var ki, xarici ölkələrə biz onu əməlli başlı bazarlara göndəririk. Bu o demək ki, bizim öz mallarımız artıq reklam bazarı öz mallarımız hesabına olacaq və mən inanıram ki, uzağı 4-5 ilə Azərbaycanda yalnız öz mallarını reklam edən bir bazar çıxacaq ortaya və o bazarda reklam bazarı uğrunda mübarizədə bu rəqabət gətirib jurnalistikanı həqiqətə, balanslılığa, vicdanlılığa gətirib çıxardacaq. Qoy reklam bazarı biraz güclənsin. İnşallah gözləyək. Və bugün, belə deyək də, Həsən bəy Zərdabinin tutaq ki, o dövrdə yaşadığı, əkincinin yaşadığı problemləri, belə deyək ki, bugün Azərbaycanın yazılı mətbuatda yaşayır. Nə mənada deyirəm? Əkinci 5 sayı çıxırdı, tutaq ki, 3 sayı çıxa bilmirdi. Bu haradasa, mən demirəm ki, siyasi bir ölkə vəziyyətə görə idi. Eyni zamanda maliyyə durumu da ağır olduğuna görə yəni çıxa bilmirdi bu qəzetdə. Bu gün də Azərbaycan yazılı mətbuatı dövlətin dəstəyi olmadan görürsünüz ki, çıxa bilmir qəzetlər. Bəlkə də bu qəzetlərin maraqlı dərc olunmaması, yəni nədir bunun səbəbləri? Bəlkə də oxucu kütləsinin lazımi səviyyədə, yəni qəzet oxumaq istəməməyimizdir. Bəlkə də texnologiyaların sürətli inkişafına bağlı məsələdir. Nədir bununla bağlı heç bir düşünürsünüz mü arada ki, niyə bizim yazılı mediamız belə bir vəziyyəti bu durumdadır? Tamam, doğrudur. Heylə vəziyyətdir dediyiniz, təsvir elədiyiniz anlar yerindədir. Burada daha çox peşəkarlıq çatışmır. Məsələn, Komsomolskaya Pravda Rusiyada. Heç adını da dəyişmədi yeni dövrdə. Elə qaldı Komsomolskaya Pravda. Təxminən demək istədi ki, oxuyursan oxu, oxumursan oxuma. Mən buyam. Çünki Komsomolskaya Pravda Sovet dövründə də brend bir qəzetidir. İndi də o vəziyyətdədir. Məsələn, indi onun maliyyə vəsaiti azalanda, vaxtı ilə Komsomolskaya Pravda neçə milyon tirajla çıxırdı. Rusiyada argumenti faktı 36 milyon nüsxə tirajla çıxırdı. Təkcə Amerikanın bütün qəzetləri 65 milyon tirajla çıxırdı. Görün, nə cür qəzetlərimiz vardı. İndi Komsomolskaya Pravda yazını verir, təhlili yazını, ortasında kəsir, deyir, qalanını saytımızdan oxuyarsınız. Amma o elə material verir və elə təhlil edir ki, onu sonra oxumamaq mümkün deyil. Bax, bu peşəkarlığı tətbiq eləmək lazımdır. Bu yaxınlarda qəzetlərimizin bəzilərini dövlət tərəfindən, yəni KİVDF, kütləvi informasiya vasitələrinin dövlət dəstəyinin pulundan, maliyyəsindən məhrum elədilər. Yəni, adlar çıxarıldı. Adını çəkməyəcəm, reklam olar o qəzetlərdən biri. Ondan sonra elə bir vəziyyət yaratdı ki, elə bir peşəkarlıqla ortaya qoydu ki, özünü. Bax, indi bizim bir fakültə o qəzeti hər gün alır. Onlar bizə 10 dənə qəzet göndərirlər. Mən özüm həmin anlarda getdim tək öz hesabıma 10 qəzetə yazıldım. 10 nüsxə qəzetə yazıldım. Sonra bizim müğənnimiz, müğənnilərdən mən orada gördüm, gəldilər orada. Həmin qəzetə yazılmağa başladı. Abunə oldular. Abunə oldular. Və beləliklə, o qəzet bugün o adamların gördülər ki, bunlar kimlər bunlara hörmət edir, kimlər bunlara abunə yazılır. Mən sizə inandırıram, o qəzet yüksək səviyyədə. Yəni, özlərin toparladılar da. Deməli, yaxşı qəzet çıxartmaq olar. Tamamilə, tamamilə. Sadəcə bunu istəyəsən və sadəcə arxayın olmasan ki, sənə onsuz da bu pul veriləcək, onsuz da biz çıxacaq. Və sizə deyim ki, 10 dənə, 15 dənə heylə qəzeti ortaya çıxsa, o qalan o qəzetlər var, yalançı qəzetlər, özlərini qəzet adlandırır. Onlar sıradan çıxacaq. Sıradan çıxacaqlar özlər, bax, təbii yolu ilə. Belə bir vəziyyət var. Yeni jurnalistika belə şeyləri tələb edir. Bizim bəxtimiz onda gətirib ki, biz indi müstəqil dövlətik. Biz özümüz, məsələn, Azərbaycanda nə qədər televiziyaya yaranıb? Bunlar hamısı müstəqilliyin, qanunların, konstitusiyamızın imkan verdiyi zadlarla bağlıdır. Yəni, ixtiyarlardan bağlıdır, hüquqdan bağlıdır, hüquqla bağlıdır. Bax, televiziya gəlib, bax, bu dəqiqə
Mənim ən çox sevdiyim televiziya realitidir. Mən burada olduğuma görə demirəm. Mən niyə bu televiziya mənim çox sevdiyim televiziyadır? Çünki mən Azərbaycançıyam. Mənim kitabıma Nəsir Əhmədli bir giriş söz yazmışdı. Orada belə bir cümləsi var ki, vətənə sevgisi olan hər kəsin yaradıcılığı haqqında Cahangir müəllimin yazıları olur. Mən vətən sevgisi ilə yaşayan adamım. Mən dünəni də görmüşəm, tarixi də bilirəm və bugünü də görürəm. Bu günlərdə bizim prezidentimiz bir sözü işlətdi. Ən həqiqət olan bir sözdür. Dedi ki, Azərbaycan tarixən və bugün heç vaxt bugünkü qədər inkişaf səviyyəsində olmayıb. O səviyyəni qorumaq üçün gərək biz dərdən qabıqdan çıxaq. Real TV o səviyyəni qorumaq üçün dərdən qabıqdan çıxır. Mən onun yanındayım. Mənim üçün Real TV Azərbaycançılığı təbliğ edən, vətəni qoruyan bir televiziyadır. Kim nə deyir, necə başa düşür düşsün, hər halda kütlə bütöv Azərbaycan milləti Real TV-ni heylə hesab edir. Məsələn, hamı yay tətilində gedib telekanallarda. Bir dənə Real TV-ni mən işləyən görürəm. Ona görə ki, bunun öz məqsədi, prinsipləri çox güclüdür. Çox sağ olun, Cahangir müəllim. Xoş sözlər üçün. Bəs bu gün həm də müəllimsiz, pedaqoqsuz, Bakı Dövlət Universitetində fəaliyyətinizi davam etdirirsiniz. Adətən bayaq danışdığımız sosial şəbəkələrdə müzakirələrə qoşulanda adamlar köhnə qvardiya, köhnə qvardiyanın uşaqları deyirlər. Hardasa 90-cı illər mətbuatına bir nostalji hiss olunur. Və müasir jurnalistikadan bir də görürsən ki, yəni o nəsil jurnalistlər bu jurnalistləri bəyənmirlər. Mən o tendensiyanı görürəm, özü vaxtaşırı ciddi şəkildə bu müzakirələrə gedir. Siz necə düşünürsünüz? Bu gün varmı jurnalistikada, fakültədə elə bir jurnalistlər ki, həqiqətən də biz sabahlarım o bayaq dediyiniz o brend imzalar, tutaq ki, bir Mir Şahin imzası, bir nə bilim Şir Məmməd Hüseynov imzası olacaq o uşaqlardan. Var mı elə? O mütləq olacaq, mütləq olacaq. Ona görə ki, əgər bugün yeni jurnalistika dediyimiz bu anlayışın arxasında çox mürəkkəb məsələlər dayanır. Bizim demək müstəqilliyimizlə bağlı Azərbaycan tam demokratik bir ölkədir və burada hər kəs istər lap qəzet sistemində, istər televiziya sistemində, istər internet sistemində öz fikrini deyə bilər. Amma bu internet dünyasına bu söz azadlığı və internet azadlığı çox qəribə şeylər də gətirdi. İnternet dünyası, sosial şəbəkə söz azadlığının ideal bir vasitəsidir. Amma bu ideal vasitəni biraz anlamaq lazımdır. O, Anar'ın bir yazısı vardı Mirzə Cəlil haqqında, anlamaq dərdi. O anlamaq dərdi bugün də davam edir. Əgər biz, deyək ki, bizə bu qədər azadlıq verilib, bu qədər demokratik dəyərlərə yiyələnmişik, amma içimizdə Azərbaycan sevgisi olmalıdır. Özü bu sevgi ən çox nədən gəlməlidir? Biz çox pis şəraitdə, bizim elə qonşular ətrafında, elə qonşular əhatəsindəyik ki, hər an bizi nəsə bir təhlükə gözləyə bilər. Bax, bugün əgər o təhlükə bizdə yoxdursa, bugün biz hər şeyə qalib gəlib, Azərbaycan yüksək bir inkişaf səviyyəsinə yüksəlirsə, o səviyyəyə elə-belə gəlib çıxmamışdır ki, ora mətbuat da köməkləyib, ora rəhbərlik daha çox öz onun ideyaları ilə gəlmişik. Azərbaycanda demək Heydər Əliyevin belə bir mətbuat, demokratik mətbuat konsepsiyası var. Biz bugün o konsepsiyayla işləyirik. Amma içimizdə bir senzura olmalıdır. Mənə deyə bilərlər ki, senzura sözünü işlətmə. Amma içimizdə vicdanımızın qarşısında bir senzura olmalıdır. Bax, o yeni nəsildə, o xüsusilə açıq deyirəm, jurnalistikanın nəzəriyyəsini bilməyən, təcrübəsini bilməyən adamlar ki var, yeni nəsil bunlar, senzura nə olduğunu onlar görməyiblər. Allaha şükür ki, görməyiblər. Amma söz azadlığından da bu qədər sui-istifadə eləmək olmaz. Xaricdən Azərbaycana hücumlar var. O hücumlar elə-belə ötüşmür. O hücumlara uyanlar da olur. Kim desə ki, uyan yoxdur, səhv edir. Xırda da olsa bir təbəqə olur ki, onlara bir maladet sözü də deyirlər. Onları tərbiyə eləmək lazımdır. Onlar görməlidir ki, bir Azərbaycanımız var. Bu Azərbaycan bugün elə bir inkişaf səviyyəsindədir ki, bundan ancaq fəxr eləmək olur. Nə edirsən elə, hansı ölkəyə gedirsən, get, axırda sən gəlib Azərbaycana çıxasın. Çünki burada sənin nəslin, kökün, burada sənin anan, atan qəbri var, burada sənin baban qəbri var. O qəbirlər heç vaxt səni bağışlamaz. Ona görə o xaricdəkilərə mən bir ağsaqqal kimi bir sözüm var. Ata-ananın
uyuduğu yerdən o yerə xəyanət eləmək olmaz. Cəngir müəllim, çox sağ olun. Söhbətimizin sonunda yenə də kövrəldiniz. Çox sağ olun. Mən sizə təşəkkür edirəm ki, qiymətli vaxtınızı həsr eləyib gəlmişsiniz bizə və bu mətbuat gününüzü mən sizin bir daha təbrik eləyirəm. Siz sağ olun, Ləman xanım. Öz də mən biləndə ki, müsahibəni siz götürəsiniz. Düzü mən fəxr eləyirəm. Mən tələbələrim içərisində ən çox fəxr elədiyim 3-4 nəfər var ki, onlardan biri də sizsiniz. Çox sağ olun, təşəkkür edirəm. Xatırladım ki, qonağım Bakı Dövlət Universitetinin professoru Cahangir Məmmətli idi və biz onunla 144 yaşlı Azərbaycan mətbuatının bugünündən danışırdıq. Salamat qalın.